Selamu aleykum və rahmetullah barakat dəyərli izləyicilər. Elhamdülillah sizləri xoş gördük. Dəyərli izləyicilər, bu günləri bildirçin cücələrinin elhamdülillah 25 günləri tamam oldu. Yəni 2026-cı il fevralın 22-si. Dəyərli izləyicilər, bu gün səhər yenə də tezdən demək olar 5-də artıq 4-cü 5 kiloqram bitdi. Artıq 4-cü 5 kiloqramı yeyiblər. İnşallah o da eləyir təxminən 5 günə yaxın. 4 gün yarım 5 günə yaxın 5 kilo yemi yedilər, bitirlər. Sizə xatırladıram ki, yem hövsan yemidir. Allah həmd olsun. Maşallah, güman edirəm pis deyirlər. Elhamdülillah. Yəni günlər yemək yedikcə qısa günlərdə tez müddətdə 5 kiloqramı yeyib bitirirlər. İnşallah sizə də maraqlı olar ki, biz bunları tərəziyə qoyaq, bir yerdə çəkilərini inşallah bilək. Birinci tərəzini sıfırlayaq. Bəli, sıfırladıq. İnşallah bir ədəd tutaq. Təxminən görsəndi, amma uçdu getdi o. Hə, buraya gəl. 213 qram. Elhamdülillah. Yerə düşəni götürək. Neysə, yağın dişili ya nədirsə, amma 244 qram. Elhamdülillah. Yerinə buraxaq. 229 qram. İnşallah təxminən axırıncı dəfə çəkdiyim videona bunu müqayisə edib siz biləcəksiniz ki, nə qədər fərq elədir. Bu da qaçdı. Bax belə dəyərli izləyicilər. İnşallah abunələrindən Allah razı olsun, mənim telefon nömrəmi istəyib. Mən telefon nömrəmi yerləşdirmişəm. Hava yazması işləmir. Düz deyirdi, o işləmirdi. Özüm də xəbərim olmadan bağladım. Amma telefon nömrə artıq açıqdır. İstəsə əlaqə saxlaya bilər. Bax belə dəyərli izləyicilər. İnşallah video gələcəkdə olacaq. Sizinlə çəkib paylaşacağam. Zəhmət olmasa abunə olmayan abunə olsunlar. Mənə dəstək olun. Bəyənin inşallah. Bax belə dəyərli izləyicilər. İnşallah cümə edirəm bu qədər bəs elə. Allaha amanət olun. Əssalamu aleykum və rəhmətullah və barakatuhu.